Nə xoş bir aziz dostlar. Bu gün mən so do ay, naiza do ay elə məndə, məndə yox kimi qısa cümlələri təhlil edəcəm. İlk öncə demək istəyirəm ki, testlərə başlamazdan əvvəl kiçicik bir xatırlatmaq etmək istəyirəm. Belə ki, inkar cümlələrdə həmçinin dadə, yəni cümlənin sonunda Ay izə işlənir, təsdiq cümlələrində isə tu işlənir. Yəni tu təsdiq-inkar cümlələrində dadə kimi əsla işlənməz, ay isə isə e, deməli təsdiq cümlələrdə işlənməz. Bunu nəzərə almaq lazımdır. Sonra bu tipli cümlələrin, yəni qısa cavab verilən cümlələrin 2 e, variantı var. Bir təsdiq cümlə qısa cavabı, ikincisi inkar cümlə cavabı. Təsdiqdə so ilə, inkarda na ilə və ya norla. Hər ikisi bərabər hüquq oludu. Struktur belə olur. So, naiza nice nor üstəgələk köməkçi, e, yəni həmin cümlənin sualı nə ilə verilirsə o və üstəgələk şəxs. E, köməkçi mütləq şəxsə görə uzlaşmalıdır və bu cümlələri işləyərkən birinci cümlənin inkar və ya təsdiqdə olmasına fikir vermək lazımdır. İkinci cümlənin zamanına fikir vermək lazımdır. Üçüncü cümlənin hansı köməkçi vasitə ilə sual verilməsinə fikir vermək lazımdır və dördüncü istifadə biz şəxsə fikir vermək lazımdır. Beləliklə birinci ə, sualdan başlayırıq dostlar. Birincidə Jane doesn't like watching cartoons. Ə, Jane mult filmə, cizgi filmlərinə baxmağı xoşlamır. Baxırıq. Cümlə inkardadır. Əgər cümlə inkardadırsa, burada to, həmçinin burada doğru deyil, to-nu inkar cümlə kimi veribdi. Yəni to doğru deyil, so doğru deyil. Also da həmçinin təsdiq cümlədə işlənir. Qalır Naizə və E variantı. Naizədə biz dedik ki, cümlədə struktur belədir ki, birinci naizə, sonra köməkçi, sonra şəxs. Həm də köməkçidən əlavə burada keçmiş zamanda verilmişdir. Doğru cavab E variantıdır. İkinci cümləyə baxırıq. Josef doesn't know German. Alman dilini bilmir və cümlə yenə inkar cümlədə olduğuna görə to gedir, so gedir. Naysə struktur itibari ilə doğru deyil. Ayza təsdiq cümlədə vermişdi və doğru cavab E variantıdır. Və üçüncüyə baxırıq. She couldn't explain the reason of her absence. Baxaq, burada couldn't, yəni inkar cümlədir. İnkar olduğuna görə bunların hər ikisi sıradan çıxır və e, Naysə could aydı, Naysə did aydı. Cümlədə doğru cavab baxırıq. E, deməli couldla gedir doğru cavab e, və e ona görə olmur ki, əgər burda I couldn't iza olsaydı doğrudur. Çünki bu sual, bu cümlənin sualını couldla vermək lazımdır və doğru cavab a variantındadır. 4-cüyə baxırıq. They couldn't practice e, their English last year. Deməli onlar öz ingilis dillərini deməli keçən il təcrübədən keçirə bilmədilər. İnkar cümlədir. So ola bilməz, gördüyümüz kimi və burada struktur etibarı ilə doğru deyil, təsdiqdə vermişdi. Tunu isə inkarda vermişdi və so-dan sonra inkar gələ bilməz və doğru cavab B variantıdır. 5-ciyə baxırıq. My daughter couldn't drive a car last year. Mənim qızım Keçən il Maşa sürməyə bacarmırdı. Yenə inkar cümlədə inkar olduğuna görə tu da gedir, s olar gedir. Naizə can I ona görə ola bilməz ki, zaman keçmişdədir və kud olmalıdır və növbəti testlərə keçirik dostlar. I remember the author of the book. Mən e, kitabın müəllifini e, don't remember. Xatırlamıram. Yəni xatırlayıb bilmirəm. Və inkar cümləsində olduğuna görə B variantıdır, so gedir. Və anazəyə baxırıq burada e, və baxırıq to vermişdir. E, və but my sister də tazənd və bat varsa cümlədə bir tərəf digər tərəfi təkzib edir. Burada isə hər ikisini məna verir. Mənim bacım, amma mənim bacım da ə, xatırlamır. Yəni bu doğru deyil və düzgün variant D variantıdır. Və e, deməli baxırıq 13-cü testdə. I don't know how to plan my vacation. Mən yay tətilimi necə planlaşdırmağımı bilmirəm. Yenə baxırıq so gedir. After Azadan sonra baxırıq struktur doğrudur. To məsələsi var və burada was var. Was deyil, indiki zamanda olduğuna görə B variantıdır. 14-ə baxırıq. Baku is more crowded now than it was some years ago. Bakı 1 e, il bundan əvvəl olduğundan indi daha çox kütləsi var, yəni daha sıxdır. Baxırıq, cümlə təsdiq cümlədədir və inkarlar ə, bir sözlə çıxır və Moscow isn't Aiza olmalı idi əslində doğru cavab və E variantıdır. 15-ə baxırıq. Seoul is an extremely large and crowded city. Seoul, ə, deməli, ə, çox, yəni həddindən artıq dərəcədə böyük və ə, sıx bir şəhərdir. Cümlə təsdiqlə olduğuna görə biz baxırıq üçüncü gedir, burada da A izə gedir və doğru variant də variantıdır. Yəni 2 və 4. Növbəti testə baxırıq dostlar. Növbəti testimiz 16-cı testimizdir. Deməli 16-cı testdə deyir ki, several months ago the Smiths moved to another town. Bir neçə el, deməli ay əvvəl Smith ailəsi başqa bir şəhərə köçdülər. Bəli. Burda baxırıq, cümlə təsdiqlid olduğuna görə naizə gedir və burda aizəni biz verə bilmərik. Nəyə görə? Çünki cümlə struktur baxımından uyğun gəlmir və düzgün cavab B variantıdır. 17-yə baxırıq dostlar. Lasman has refused not got new flats. Baxırıq, cümlə əslində təsdiqlidir. Təsdiqdə olduğuna görə biz baxırıq burada inkarı silirik və burada Aza doğru variant deyil və 17-də düzgün variant B variantıdır. 1 və 3. I am going to play football with my classmates and what about your brother? Mən dostlarımla, sinif yoldaşlarımla futbol oynamağa planlaşdırıram, yəni futbol oynayacam, bəs sənin qardaşın? Baxırıq, cümlə təsdiqlidir. Təsdiqlidə olduğuna görə e, burada inkarlar gedir. E, so he does struktur baxımından düzgündür, çünki so-dan sonra köməkçi gəlməlidir. Biz bura does ona görə vermə, verə bilmərik ki, cümlədə to be var. To be going to so is he. Yəni 18-ci variantdadır. Və 28-ə baxırıq, dostlar. E, 28-də "And always thinks what she thinks." An e, hər zaman düşündüyünü deyir. Mayt burada inkardı, getdi. Burada da, burada da doğru deyil. Was ə, əslində doğru deyil bu səbəbdən ki, cümlə keçmişdə deyil və C variantıdır. We asked him to stay with us. Biz ondan xahiş etdik ki, bizimlə qalsın. Gəlin baxaq, inkarları silirik. So were my children, so did my children baxaq, bunu niyə götürmürük? Çünki cümlədə to be yoxdur və burada askd da felimiz. Askd da e, sualı didlə düzəlir. Ona görə doğru variant A variantıdır. Və 38-ə baxaq dostlar. Deməli 38-də Tim loves his uncle very much. Tim əmisini çox sevir. Burada bizim felimiz loves-dur. Sualı duyla dadla düzələcəkdi və cümlə təsdiqdədir. Cümlə təsdiqdədirsə aizalar gedir və biz dedik ki, duyla dadla düzəlir. Düzgün variant C variantıdır. Maya dots sings well. Qızım yaxşı oxuyur. Yəni mahnı oxumaqdan söhbət gedir. Cümlə təsdiqdədir və inkarlar ıı, tamamilə çıxır. Burada felimiz sings-dir ki, onun da sualı duyla dadla düzəlir. Düzgün variant E variantıdır. Və 40-a baxırıq. My sister paints well. Bacım qəşəng çəkir. Yəni söhbət şəkildən gedir. Təsdiq cümlə olduğuna görə burada inkarlar gedir. Paints olduğuna görə sualı does-la düzəlir. Düzgün variant E variantıdır. Və 41-ə baxırıq dostlar. 41-də she didn't phone Yasdədi. Onlar dünən zəng vurmadılar. Cümlə inkarda olduğundan biz təsdiiklər silirik. Tu ilə also e, bilirik ki, təsdiq cümlədə işləmir. Qalır Naiza I didn't bir cümədə iki inkar ola bilməz. Doğru variant C variantıdır. Və növbəti testə keçirik dostlar. My sister's aunt shop mənim qayçığım e, iti deyil. Yəni burada baxırıq to bidi və cümlə inkardadır. İnkardadırsa so bu da uyğun gəlmir, to verir, so uyğun gəlmir. Düzgün cavab A variantıdır. 72-yə baxırıq. Nick is moving to London. Deməli Nick köçür deməli Londona köçür. Baxırıq cümlə təsdiqdədir. Ancaq ə, hər ikisi əslində so da to da doğrudur, amma burada düzgün ə, sual formasını tapmaq lazımdır. Burada ə, deməli düzgün variant əslində isdir, yəni to bidir. Ona görə də 4/1 çıxır, düzgün variant D variantıdır. Və 73-ə baxırıq. 73-də Mark is looking for another job. Başqa iş axtarır. Yenə baxırıq to bidir to be olduğu üçün həzlər çıxır. Doğru variant 1-lə 4'dür. 74-ə baxırıq. Zaman cut. Baxın, hantə hid idi və yaxud şi idi. Əgər indiki zamanda allside cut yox, cuts olmalı idi. Demək ki, cutdı, putdı, shotdı. Bunlar ə, dəyişməyən, yəni keçmiş zamanda qrammatik cəhtdən dəyişməyən feillərdir. Ona görə də onlar keçmişdə də yenə olduğu kimi qalır və onun sualı did ilə verilir və cümlə İə, e, deməli təsdiqlikdə olduğuna görə inkarlar silinir. E, bircə dəyək. Cümləni daha yaxşı oxuyaq. E, deməli, cümlə təsdiqlikdə olduğuna görə the boys did to oğlanlarda 1 doğru cavabdır. So did the boys oğlanlarda yenə doğru cavabdır. Ancaq oğlanlar yox. Biz bayaq dedik ki, but varsa, deməli bir tərəfdəki e, söz digər tərəftəki sözü təkzib edir. Və 78-ci testə baxırıq. 78-ində who had to leave the party? Baxaq, burada bizim felimiz əslində, yəni modal feldir. E, modal felimiz had to-dur və had to-nun bilirik ki, keçmiş zamanda sualı did ilə düzəlir və cümlə təsdiqdədir. E, deməli, burada hasdi inkarda e, daha doğrusu, yəni indiki zamanda vermişdir. E, sonra kim getmişdir? My friends do ola bilməz. Burda hadlə verilmişdi. Çünki had to-nun sualı didlə düzəlir. Doğru variant D variantıdır. 79-a baxırıq. Who has the uniform? Zəm. Burda da yenə has to modal felidir. Məluməli və sualı does-la düzələcəyidir. Baxırıq keçmiş zamanlara baxırıq. Has verib, did veribdi, have veribdi. Düzgün cavab bil does, yəni B variantıdır. 80-ə baxırıq. I wonder what's a chief means. Mən bilmək istəyirəm ki, chef yəni ə, nəyə məna verir, nə, nə deyir də, yəni nəyə işarə edir? və ya başqa cürdə demək olar. Ə, yəni bu söz nə mənasını verir? Ə, baxırıq. I wonder what's the chief means. Ə, deməli cümlə təsdiq cümlə olduğundan naizədə gedir. Ə, sonra we do izə izə bilirik inkarda işlənir. So do we doğrudur. But we do bu butla işlənməz. Nə üçün ki, çünki axı bir məna ikincisini təqzip eləməlidir. Doğru cavab C variantıdır. Və 105-ci testə baxırıq. And always has to get up early. And həmişə erkən oyanmalıdır. Burda and oyanmalıdır, təsdiq cümlədir. Təsdiq cümlə olduğuna görə və burda has to-du, has to-nun sualı isə e, deməli does-la, do-la, does-la düzəlir. Yəni have to olsaydı do, has to olduğuna görə does-la düzəlir. Baxırıq. Has burda has-la olan bütün, burada da did-di və doğru cavab ə variantıdır. Və 105-ə baxırıq, daha dırsı 104-ə baxırıq. Can never makes mistakes. Baxırıq, nəvə inkarlıqdır. Ə Deməli also inkar cümlədə bu to do inkar cümlədə doğru deyil. But I don't yenə təkzib etməli idi. So təsdiqdədir. Düzgün cavab C variantıdır. 105-ə baxırıq. Yenə nevədir. Nevə olduğuna görə burada but I don't to ilə getmir. So do I getmir. Naiza do I, naiza don't I ola bilməz. Bir cümlədə iki inkarlıq işlənə bilməz.